Tamamilə razıyam sizinlə. Azərbaycan tarixinin ən qaranlıq səhifələrindən keçir. Mən bu barədə öz Facebook səhifəmdə yazmışdım ki, gələcək tarixçilər indiki dövrü xarakterizə eləyəndə deyəcəklər ki, o zamanlar idi ki, Qarabağ qəhrəmanı dürüstlük simvolu olan Tofiq Yaqublu dələduzluqda ittiham olunurdu. O zamanlar idi ki, Azərbaycanlı gənc alimə işgəncə məqsədi ilə üzr istəyirəm hər kəsdən başını unitaza salmışdılar. Bu o zamanlar idi ki, Azərbaycanın gənc diplomatını adam bıçaqlamaqla şərliyib polis idarəsində toka vermişdilər. Bu o zamanlar idi ki, Azərbaycan hakimiyyəti öz siyasi rəqiblərini, xalq cəbhəsinin aparıcı funksionerlərini narkotika ilə şərliyib həbs edirdi. Bu o zamanlar idi ki, hökumətin korrupsiyasının üstünü vuran, açan jurnalistlər, o cümlədən gənc qızlar özləri qaçaq malçılıqda, başqa qanunsuz əməllərdə şərlənib həbs olunurdular. Baxın, biz tariximizin belə bir qaranlıq, qaramat bir dövrünü yaşayırıq. Hər kəs bunun fərqində olmalıdır. Xüsusilə Tofiq bəyə qarşı edilənlər həqiqətən də bütün hədlərin aşılmasıdır. Baxın, özü şəxsən Qarabağ qəhrəmanı. İkinci Qarabağ savaşında oğlu iştirak etmiş. Bütün 30 illik mübarizəsində xalqa sadiq olub, demokratiya uğrunda mübarizənin öncülü olmuş, dürüst bir insan 4-cü dəfə şərlənir bu hakimiyyət tərəfindən. Nə qədər absurd bir ittihamla şərlənir. Əziz səhmətlərlər, siz eşitmişsinizmi ki, kimsə bir günün içində Avropa ölkələrindən, konkret Almaniyadan viza alsın və bir günün içində vətəndaşlıq alsın? Güya Tofiq Yaqublu həmin bax bu qurama işə görə bir günün içində kiməsə hökumətin cəlb elədiyi adamdan gedir söhbət, bu üzə duranlardan gedir söhbət. Sadəcə mən bu yalanın miqyasını sizə çatdırıram. Güya pul müqabilində həmin adama viza da alacaqmış, hələ vətəndaşlıq da alacaqmış. Oturum yox, ha! Vətəndaşlıq da alacaqmış. Bu qədər yəni hədsiz və iğrənc bir yalan düzü qoşublar və utanmadan tamaşa qurublar. Bu tamaşanın bütün iştirakçıları Tofiq Yaqublunun üzünə dururlar. Əlbəttə ki, Tofiq bəy öz prinsipiallığı ilə, öz cəsurluğu ilə, məntiqi ilə bütün bu cinayət işini darmadağın edir. Bu cinayət prosesi tamamilə iflasa uğrayıb və əslində hökumətin üzərində bir prosesə çevrilib. Amma çox təəssüf ki, bu proses gedir və həm də gərginlik artır. Dünənki məhkəmə prosesində, deməli, əvvəlcə Xalq Cəbhəsi Partiyasının sədr müavini və Tofiq bəyin şürəkəni Seymur Həzi məhkəmə zalından çıxarıldı. Ondan sonra yenə də hakim rahatlanmadı, Tofiq bəyin qızı Nicar Həzini də məhkəmə zalından çıxardı. Məhkəmə prosesini absurd bəhanələrlə uzadırlar. Bundan əvvəlki məhkəmə bir ay öncə olmuşdu. Sonra saat yarımlıq iclas, sədədən iki həftə fasilə. Süni şəkildə 7 aydan artıqdır ki, Tofiq bəyi həbsdə saxlayırlar. Və açıq-açıq Tofiq Yaqublu danışa bilməsin, rejimi ifşa eləyə bilməsin, yaza bilməsin deyə onu girov götürüblər. Çox açıq-açıq, həyasızcasına onu şərləyirlər. Amma tək o da deyil. Bəli, sizin vurguladığınız kimi tariximizin ən qaramat dövründən keçirik. Gənc qızları bilmirlər, müharibə veteranlarını bilmirlər, dünyada tanınan ziyalıları bilmirlər, vətəndaş cəmiyyəti fəalları, müxalifət fəalları demədən hər kəsi şərləyirlər. Hər kəsi işgəncə verirlər. Bu günlərdə Gəncə Ağır Cinayətlər Məhkəməsində prosesi davam edən Azərbaycan Xalq Cəbhəsi Partiyasının Daşkəsən şöbəsinin sədri Sahib Məmmədzadəyə verilən işgəncələr aylarla izi silinməyib bədənindən. Həmin Gəncə Ağır Cinayətlər Məhkəməsində Xalq Cəbhəsinin fəalı Razi Alışov 6 il 6 aylıq şərləmə ilə, narkotika ittihamı ilə azadlıqdan məhrum edildi. İnsanların sayı hesabı yoxdur ki. Əlbəttə ki, sizin o vurguladığınız işığı görmək olar ki, bu qədər həbs edirlər, amma Azərbaycan cəmiyyəti tükənmir. Vətəndaş cəmiyyəti fəallarını həbs edirlər, jurnalistləri həbs edirlər, müxalifətçiləri həbs edirlər, müstəqil mövqeli insanları həbs edirlər, inanclı insanları həbs edirlər. Sözünü deyə bilən istənilən adamı əyalətdə və başda yaşamasından asılı olmayaraq həbs edirlər, amma Azərbaycan hakimiyyətinin Azərbaycanda qurmaq istədiyi həmin o qəbristanlıq sabitliyi,
O Türkmenistan standartları tətbiq olunmur. Yenə də Azərbaycanlılar danışırlar. Yenə də Azərbaycanlılar tənqid edirlər. Yenə də Azərbaycanlılar hökuməti ifşa edirlər. Deməli, Azərbaycan xalqının var potensialı. Əlbəttə ki, bu potensial o boyda deyil ki, bəli, biz Azərbaycanı zəbt eləmiş bu dəstədən vətənimizi xilas edək. O boyda deyil. Təəssüf ki, yüz minlərlə insan, hansılar ki, ölkədə nə baş verdiyini bilirlər, amma onlar konkret hərəkət eləmək qərarına gəlməyirlər. Onlar müşahidəçi mövqeyindədirlər. Onlar nə isə gözləyirlər. Onlar hələlik bu prosesə qatılmırlar. Və ona görə də bu günlər demək olar ki, az sayda ortalıqda qalmış müxalifətçilər, vətəndaş cəmiyyəti fəalları, demokratlar məhkəmələrin qarşısında da olardı, həbsxana yollarında da olardı, elə sosial şəbəkələrdə də olardı. Bugün haqqı əlindən alınan tələbənin də haqqını onlar müdafiə eləyir, uşaq pulu ala bilməyən valideynin də haqqını onlar müdafiə eləyir, inanclı şəxsin də haqqını onlar müdafiə eləyir. Çox təəssüf ki, əksəriyyət müşahidəçi mövqeyindədir. Amma o qədər güclü olmasa da xalqımızın potensialı, o qədər zəif də deyil ki, bir neçə illik repressiya ilə burada dediyim kimi tam nəzarəti yarada bilsinlər. Baxın, Azərbaycan hakimiyyəti nədən narazıdır? Nəyə görə bu repressiyalar dayanmır? Çünki Azərbaycan hakimiyyəti başa düşür ki, bütün medianı Azərbaycanda məhv eləsə də, baxın, ancaq xaricdən yayılan sosial şəbəkələr, internet televiziyaları qalıb. Ölkənin daxilində heç bir media qalmıyor. Deməli, bütün medianı məhv eləsə də, müxalifət üçün bütün imkanları aradan qaldırsa da, yenə də ictimai rəy ona qarşıdır. Azərbaycan hakimiyyəti bunu bilir. Yenə də Azərbaycan xalqı onu təqdir etmir. Gerçək seçki olsa, yenə də uduzacaq. Gerçək seçki olsa, bu hökumətin adamları yox, bu hökumətə qarşı olanlar qalib gələcək. Azərbaycan hökuməti də bunu bilir ki, bəli, Azərbaycan xalqının potensialı bugün ölkədə demokratik dəyişiklikləri sürətləndirməyə yetmir, təəssüf. Amma bizim üçün təsəllidir ki, o potensial o qədər zəif də deyil ki, onu bu uzun illərin repressiyası ilə tamamilə Orta Asiya standartlarını aparıb çıxarmaq mümkün olsun. Bəli, bu qədər həbslərə, bu qədər repressiyalara, bu qədər işgəncələrə, bu qədər işdən çıxarmalara rəğmən Azərbaycanda hələ də rejimlə mübarizə aparan qüvvələr var və olacaq. Ona görə də mən bu prosesdə olan, haqqın yanında olan, Azərbaycan üçün bu çətin illərdə, bu qaramat illərdə, azadlığın, ədalətin ayaqlar altında tapdalandığı bu illərdə, haqdan yana olan, heç olmasa başqa şeyə yüzü çatmasa da, sosial şəbəkələrdə belə, bu haq davası aparan, ədalət davası aparan insanların yanında olan hər bir soydaşımıza təşəkkür edirəm. Heç şübhəm yoxdur ki, biz həmin o, sizin təbirincə desək o, qaramat dövrdən keçəcəyik və mütləq 100-dən artıq, 150-dən artıq, xalqın artıq öz ölkəsində bərqərar elədiyi demokratiya bir gün Azərbaycanda da bərqərar olacaq.